Biz öldükdən sonra bizə fayda verə biləcək çox az şeylərdən biri də elmdir. Biz öldüyümüz zaman bizim namazımız, zəkatımız, orucumuz və etdiyimiz yaxşı işlərin çoxu bitmiş olur. Ancaq çox az əməl vardır ki, onların savabı əməl dəftərinə yazılmağa davam edər. Bunlardan biri də faydalı elmdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm öyrədilmiş elmdən yararlanıldığı müddətcə elmi savabının davam etdiyini bildirmişdir. Misal üçün bir insan digərinə necə namaz qılmağı öyrədib. Beləliklə öyrədilən insan namaza davam etdiyi müddətcə namazı öyrədən müəllimə də davamlı savab yazılar. Çünki o həmin adama necə namaz qılmağı öyrətmişdi. Eyni zamanda namaz qılanın da savabı azalmaz. Allah Azza və Cəllə Əl-Kərim və Əl-Mənnəndir. O ehsan etməkdə davam edəndir. Namaz qılan şəxs ən böyük mükafatı alacaq və eyni zamanda da ona namazı öyrədən də bundan yararlanacaq. Etdiyimiz hər bir rükətdən, hər bir səcdədən müəllimlərimiz, namazı bizə öyrədənlər savab qazanacaq və sənin mükafatın da azalmayacaq. Biz hər Fatihə surəsini oxuduqca bunu bizə öyrədən şəxs, anamız və ya atamız və ya hər kim öyrətmişsə bundan mükafat alacaq. Ancaq bununla da bitmir. Eyni zamanda müəllimlərimizin müəllimləri də həm müəllimlərimizin, həm də bizim etdiyimiz ibadətlərə görə qarşılığını alacaqlar. Və bu, domino effekti kimi hər birinin müəllimi olmaqla davam edir. Allah Azza və Cəllənin ehsanı ilə biz həmin domino qrupunun bir hissəsiyik. Eyni zamanda sən əsrlər sonra gəlməyinə baxmayaraq, elmdən yararlandığın üçün mükafat alırsan. Çünki Allah Azza və Cəllə səni elmi insanlara yaymağın üçün seçmişdir. Bəs biz bu elmi qazanmaq üçün nələr edirik? Nə etməliyik? Quran və sünnə haqqında danışmaq, İslamın elmi necə qiymətləndirdiyi haqqında danışmaq çox önəmlidir. Bir universitet tələbəsi, bir həkim, bir mühəndis və bir mühasib kimi hər kəs İslamı ətrafında təbliğ etməlidir. Bu arada bunu bildirmək vacibdir ki, biz İslami elmlərdən danışırıq. Quran və sünnədə bəhs edilən elm bu elmdir. Dünyəvi elmlər isə hamısı öz yerində dəyərləndirilir və bunlar əlbəttə insanlıq üçün çox önəmlidir. Hər bir müsəlman dünyəvi elmə də yiyələnməli, insanlığa, ümmətə xeyir gətirəcək işlər görməlidir. Bu çox önəmlidir və bunlara görə də əlbəttə savab yazılacaqdır. Ancaq əsas savab və mükafat isə İslami elmlərdən gəlir. Quran, sünnə, təfsir və hədis elmləri bizi əsas mükafatı gətirəcək olanlardır. Çünki məhz bu elmlər vasitəsilə İslam yayılır. Allah Azza və Cəllə Rum surəsinin 30-cu ayəsində belə deyir. Onlar dünya həyatının görünən tərəfini bilir, axirətdən isə büsbütün qafildirlər. Yəni bir şəxs biologiya, fizika və digər dünyəvi elmlərdə çox savadlı ola bilər, amma axirət haqqında düşünmürsə, axirətini önəmsəmirsə bu çox böyük bir problemdir. Çünki Allah qatında qəbul olunan din İslamdır. İslamı önəmsəmədikcə, dünyəvi elmlərdə ən ali dərəcəyə yüksəlmək belə insana fayda verməyəcəkdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.